Səudiyyə Ərəbistanının Əl-Cauf İnzibat İdarəsində yaşayan Sarhani ailəsi üçün canavarı sığallamaq təkcə hər hansı filmdən bir səhnə deyil, həyat tərzidir. Belə ki, onlar artıq illərdir vəhşi heyvanlarla bir yerdə yaşayırlar. Səudiyyəli ailə Adəm adlı əhilləşdirilmiş canavarı 11 ildir saxlayır. Bu müddət ərzində ailə üzvlərinin hamısı ilə canavar arasında güclü bağ yaranıb. Ailə başçısı, maliyyə sektorunda çalışan 37 yaşlı Rami Əl-Sarhani və iki uşağı onu sığallayanda, xəzini darayanda və hətta öpəndə canavar çox sakit görünür. Ailənin 4 və 7 yaşlı uşaqları da özlərini canavarların yanında çox rahat hiss edirlər. Biz onlara öyrəşmişik, onlar da bizə öyrəşib. Gördüyünüz kimi, hətta övladlarım da canavarlardan qətiyyən qorxmurlar. Biz heç bir təhlükə ilə qarşılaşmırıq, çünki onları yaxşı başa düşürük. Rami Əl-Sarhani canavarlara yalnız bişmiş qida verdiklərini, ona görə də ailəsinin təhlükəsizliyinə görə narahat olmadığını deyir. Paris Moda həftəsi çərçivəsində Armani Privé kolleksiyasının təqdimatı keçirilib. Klassik üsluba sadiq qalmasına baxmayaraq, bu dəfə dizayner şərq motivlərindən istifadə etmək qərarına gəlib. Şərq motivləri ornament, parlaq rənglər və materiallarda öz əksini tapıb. Paltarlar və pencəklərin əksəriyyəti naxışlar, saçaq və muncuqlarla bəzədilmiş, parlaq ipək və taftadan tikilib. Geyimləri rəngarəng ayaqqabılar, bisirdən düzəldilmiş uzun sırğalar, müxtəlif forma və ölçülərdə klaç çantalar tamamlayıb. Thank you.